Bismillahirrahmanirrahim. Bəzən hər birimiz ruzu haqqında çox düşünürük və hətta lazım olduğundan da belə çox düşünürük. Lakin Allaha düzgün təvəkkül etməklə, səbəbləri götürməklə və işlə, hər hansı biri işlə məşğul olmaqla ruzunu qazanmaq olar və yalnız burada Allaha təvəkkül etmək lazımdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Ləu əmnəkum tətəvəkkəluna aləllahi haqqa təvəkkülihi. Əgər siz Allaha lazım olduğu qədər haqqınca təvəkkül etsəydiniz, lərazəqəkum kəmə yərzuqut dayru. Allah Ta'ala quşa ruzu verdiyi kimi sizə də ruzu verərdi. Yəni quşu yedizdirdiyi kimi sizə də ruzu verib, sizi də yedizdirib içizdirərdi. Həmin o quş ac olaraq evindən çıxar və axşam isə tox qayıdar. Hədis belə bitir. Yəni, buradan görsənir ki, ruzu üçün yalnız səbəbləri götürmək və işləmək lazımdır. Qalanını isə Allah subhanahu wa ta'ala təvəkkül etmək kifayətdir.